Neftçaladar rayon icra hakimiyyətinin təşkilatçılığı ilə ümummilli lider Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü ilə bağlı ağac əkmə aksiyası keçirilib. Aksiya Neftçala şəhərinin ən böyük prospekti olan Heydər Əliyev prospekti boyunca salınmış yaşıllıq zolaqlarında və Heydər Əliyev mərkəzinin ətrafında olan istirahət parkında həyata keçirilib. Aksiya ölkə ərazisində COVID-19 pandemiyası ilə bağlı xüsusi karantin rejiminin mövcudluğunu nəzərə alaraq nisbətən məhdud sayda insanın iştirakı ilə baş tutub. Rayonun idarə, təşkilat müəssisələrinin, təsərrüfat xidmətlərinin işçiləri və rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Artıq bundan əvvəl də bir neçə dəfə rayonumuzda ağac əkmə aksiyası həyata keçirilmişdi. Bütün ağac əkmə aksiyaları pandemiya qaydalarının şərtləri, tələbləri gözlənilməklə müəyyən idarə müəssisə və təşkilatların, eyni zamanda şəhər ictimaiyyətinin bir qismi iştirakı ilə reallaşdırır. Təbiəti qorumaq lazımdır, insan qurmalıdır, yaratmalıdır. Mən güman edirəm ki, bugün bizim burada əkdiyimiz ağaclar da onlara yaxşı qulluq olacaq, böyüyəcək və gələcək nəsillərə xidmət edəcəkdir. Ağac əkilmə mövsümündə daimi olaraq, mütəmadi olaraq rayon ölçüsündə bu kampaniyalı həyata keçirilir və bundan sonra da davam etdiriləcəkdir. Aksiya zamanı qeyd olunan ərazilərə 650-yə yaxın müxtəlif növ ağac və gül kolları əkilib.